Bərdədə Novruz bayramı münasibətilə bayram tədbiri təşkil olunub. Novruzun gəlişini əks etdirən al-əlvan plakatlarla bəzədilmiş Heydər Əliyev adına Park bulvarda keçirilən tədbirdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev başda olmaqla rayon icra hakimiyyətinin, Yeni Azərbaycan Partiyası rayon təşkilatının, hüquq mühafizə orqanlarının rəhbər işçiləri, idarə, müəssisə və təşkilatların kollektivləri, şəhid ailələri, qazilər və rayon sakinləri iştirak ediblər. Rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev və rayonun rəhbər şəxsləri bayram münasibəti ilə ümumi təhsil və musiqi məktəblərinin, eləcə də məktəbə qədər və məktəbdən kənar müəssisələrin kollektivlərinin hazırladığı Novruz atributlarından ibarət sərgilərə baxış keçirib, gənc idmançıların çıxışlarını izləyib, məktəblərin təqdim etdiyi bədii kompozisiyalar və milli məişət, milli mətbəx nümunələrini əks etdirən səhnələrlə tanış olublar. Tədbir çərçivəsində torpaqlarımızın azadlığı uğrunda canlarını fəda etmiş şəhidlərimizin və ümummilli lider Heydər Əliyevin əziz xatirəsi dərin ehtiramla yad edilib. Daha sonra rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev tədbir iştirakçılarını Novruz bayramı münasibəti ilə təbrik edərək öz xoş arzularını çatdırıb. Bayram şənliyində Novruzun rəmzi qəhrəmanları olan Bahar qızı, Kosa və Keçəl rəngarəng çıxışları ilə iştirakçılara xoş ovqat bəxş edib, tədbirə xüsusi rəng qatıblar. Rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev tərəfindən bayram tonqalı alovlandırılıb və tonqalın ətrafında toplaşan insanlar tərəfindən bu an böyük sevinc və coşqu ilə qarşılanıb. Şənlik Rayon Mədəniyyət Mərkəzinin təqdim etdiyi zəngin konsert proqramı ilə davam etdirilib. Vüsal Rafiqoğlu, Mirələ Məhmədov, Vəfa Hüseynova, Aran TV, Bərdə.